Bizi gəlib evdən çıxardan da Ruslanla Fərid gəlib. Hanı onlar? Bəli. Mən onları istəyirəm. Ləlidilər məni evimdən, eşiyimdən elədilər. Hanı Ruslan? Hanı Fərid? Prezident deyirdi, sanır prezident. Bəli, bəli. Prezident özü gəlib məndən danışıb, evimdən çıxardı. Mənimlə müqavilə bağlayıb, mənə deyir, indi sənə ev düşmür, sənin evin yox idi orada. Xeyir ola, sökülüb dağılıb indi, mənə çıxartmayıdı evimdən. Rüfət, necəsən atar? Verirdi mənim məhkəməyə, mən də məhkəmə ilə danışıydı. Bir ildir mən, bir ildir xalqın evinə, şeydir, kirədə qalıb, pul bir ildən çoxdur. Kirə pulu ödəmirsiniz, xeyir ola. Necə yəni olmuyor? Necə olmuyor? Evdə yoldaşım, onun nə fərqi var ki? Bizdə qonşu yox. Mən qadın xəyləq, bu qadın şirin içində. Sakinlər də bilir ki, deyərdir. Mən məcburam ki, gəlir. Deməli, biz aşağıki mərtəbədə yaşayırdıq. Hərəmizin 3 otağı, qəşək. Həyətimizə yer, yarım sotdan çox, 100 min manat. Biz hamımız artırmışdıq. 2 otaq da tikə bilərdik, biz lap əlaydı. Bizi belə, bizim suyu etibardan istifadə elədi. Mən sizə birdən söz deyim. Xahiş edirəm, onu yazın. Bax, açıq xahiş edirəm. Pəri, bir dəqiqə mən müdaxilə eləmə, qurban sənə. Mən hər dəfə Ceyhunun yanına gələndə mən skoru gəlirdim həm. Ki otağı bizə allatdılar, ki otağa şey yazdırdılar ki, sizə 80 neçə kvadrat verəcək, şəxsən Fərid müəllim. Yox, bir dəqiqə, Ceyhun, bir dəqiqə, bir dəqiqə. Bir dəqiqə burada danışacağım. Xahiş edirəm, sakit durun. İndiyə kimi, bax, bura yığıldı. Mən bir milli qəhrəman bacısı kimi, şəhid ailəsi kimi getdim prezidentin qəbuluna. Allah ölənlərimizə rəhmət eləsin. Şəhid ailələrini elədi. Özüm birinci qrup əlləm. Mən heç nə istəmirəm. Qonşularımız da deyə bilər. Bizi allatdılar. Dedilər ki, sizə 83 kvadrat ev verəcək. Bizim evimiz yaxşı idi. Mən 7 baş ailəyəm. Külfətim var. Hazır mən ev tikirdim də. 100 min manatdır bir sotu orada. Bizim bax bu daha hanı qonşum. Bax bu daha, bunlar da. Neçədir? Mən 51 kvadrat gətirib ev verir. Mən bir 51 kvadratdan 7 baş ailə necə dolanacaq? Əgər sən bizim şəraitimiz yaxşı idi. Yaxşılaşdırmaqdan niyə pis eləmisiniz? Mən getmişəm Fərid müəllimin yanına. Demişəm ki, bax belə-belə. Mən öz haqqımı istəyirəm. Prezident də qərar verib şəhid ailələrinə. Mənim lazım deyil. Sənin deyir, olsun da, geçsin de, neyinim deyir, ölüb şəhid ailəsi, ölüb də geçsin olsun, mənə dəxli yoxdur. Şəhid olub da, mən haqqımı tələb eləyirəm. Nəyə görə bizi aldatdınız? Biz şəraitimiz yaxşıydı. Biz 5 otaqdan yaşayacaqdıq da, niyə bizi aldatdınız? Bax, elə Ceyhun müəllimin özü, Ceyhun özü şantajlar elədi. Neçə dəfə mənə, inandırım səni, mənə skor gəldi. Belə olmaz. 3 ildir üçün müqavilə bağlı. Vaxtı-vaxtından pulumuzu ala bilmirik, kirayə pul ala bilmirik. Mən dedim, Ceyhun, siz məni qəbul eləyin. Mən haqqımı istəyirəm. Dedi, gedin, hara gedirsiniz, gedin. İndi mən yenə yazmışam, məni prezident qəbul eləyəcək. Mehriban xanım qəbul eləyəcək, mən Qənrə xanımdan danışdım, dedi ki, gəlin belə-belə. Mən haqqımı tələb eləyirəm. Nəyə görə mənim 3 otağım ola-ola, artırmam ola-ola 51 kvadrat verirsiniz, heç onu da vermirsiniz. Bir dəqiqə xahiş edirəm, üzr istəyirəm, bir dəqiqə. Bu köçürülən sakinlərin problemidir də. Köçürülən sakinlər burdan mənzil sahibi olmalıdırlar. Bir də gəlib burada mənzil alan sahib sakinləri var. Xahiş edirəm, bir dəqiqə. Biri də mən. Burada 4 dənə ailənin adından gəlmişəm. 4 dənə mənzil. 3 avqust 2017-ci il, 102 min manat. Heç bir borcu yoxdur. Ödənilib, ödənilib. 58 kvadrat ödənilib, nə qədərdir burada? Tam heç bir borcu yoxdur. Ödənilib, 27-si dekabr 2017-də ödənilib. 86 kvadrat, 27-si dekabr 2017-də heç bir borcu yoxdur, ödənilib. Axırda 4-cü mənzilin 13 min borcu qalıb, onu da saxlatmışıq, ödəmirik. Daha 3-ünü ödəmişik, 4-cüdən də 111 mindir, 13 min qalıb, 90 minini ödəmişik. Toplam rəqəm 400 minə yaxındır. Şəxsən mən bura gəlib 4 dənə mənzil sahibinin nümayəndəsi adından gəlmişəm. Hamısının da müqaviləsində burada yazılıb. Alıcıya mənzil 30 dekabr 2017-ci tarixində təhvil veriləcək. 6 ay müddət uzadıla bilər. Yəni, force major hansı bir halda? Deyək ki, force major da oldu. Bu eləyir iyun ayı 2018-ci il. Bu gün də 2019 sentyabrdır. 1 il, 2 ay müqavilədən sizin gecikdirməviz var. Bunun dəbbə pulunu hesablayanda 4 dənə mənzilin 70 min dəbbə pulu eləyir. Özünüz yazmışsınız, ha, dəbbə pulunu. Mən yazmamışam. İstəyirsiniz? Neçə faiz doğrular da? 0,5%. 0,5% da 400 minin 0,5%-i gündəlik 2 min manat eləyir.
2000 manatı 365 günə vuranda 7 milyon eləyir. Allah övü bitikməsin. Dəbə pulu gülməli bir rəqəmə gəlib çıxıb cəmi 4 mənzildə. Bunun məhkəm. Burada da qardaşlar hamı müqavilə demişdim gətirsin. Hala bax. Bu da ya borcu ödəmişəm. Sonra kimin müqaviləsi var çıxartsın. Hala bax eşit. Bir də gözlə. 2018 hamı yəni maliyyə arayışı. Bu da maliyyə arayışı. Heç bir borcum yoxdur. Bir də bax. 2 dənə evimdir. Mən özüm kirayə qalıram burada. Qarabağ müharibə veteranıyam. Qarabağ müharibə veteranı. Ha, buyur. Tikintidə sən özün tikintidə olan adamsan. Belə olub ki, tikinti bu gün deyilən gündən səhərci günə həll olur. Olur da gecikmə olurdu. Özün də bilirsən. Bir dəqiqə. Sən sual verdin, mən danışdım. İndi sən qoy mən danışım. Doktor. Sən özün bilirsən ki, tikinti elə bir sektordur ki, orada gecikmə hər gündə ola bilər. Səbəbi var. Bunun da səbəbini sənə aydınlaşdırdıq ki, bizdə maliyyə problemi var idi. İndi şükür Allah düzəlibdi. Keçən həftə nə iş gedirdi? Var, var. Bu binada həqiqətən də düzəlib. Belə deyil. Bu binada Mehman müəllim də özü gözəl bilir. Bu binada bu saat burada oturan cəmaət, oradakı gedən tikintinin səsindən burada danışmaq imkanı olmamalıdır. Orada elə taqqıltı getməlidir ki, gedə bu saat səndən pilot layihələr var Çapayevdə, göstərim sənə. Gör orada taqqıltıdan durmaq olmaz. Bu bir, o qırağa dursun. O qırağa dursun. O qırağa dursun. 50-dən yuxarı adam var. 50 də bu binası nədir ki? Təzə başlamışdı. Ha, 50 dənə. Bir 50 nəfər. Ay, bir dəqiqə. Təkcə santexnik işləmir. Bir dəqiqə. Əli yandır aşağı yandı. Bir dəqiqə. Mən səbəbi onun sözü. Texnologiya ilə danışırsan 50 nəfər santexnika tökürsən. Bəli. Onu kim eləyə bilər? Bir dəqiqə Meymun. Kim eləyə bilər ki, 50 nəfərlə 300 mənzilli texnologiyasını? Gözəl. Keyfiyyətlə tikilən bina tanıyırsan? Bunu var, görsən. Ha, nətər idi? O bundan binanın üstü, bəli, üstünə daş yunu vurdu. Binanın üstünə daş yunu vurdu. Hə, kişi. Binanın üstünə daş yunu vurdu. Şunu buna da vurulub. Hanı? O da onun tarixində vurulubdu. Severni nədir? Kruqavoy vurulmalı. Nə Severni? O tərəfi çöndürəcək. Hər şeyi alıb saxlayacaq. Buranı 5 gün bundan öncə də mütəmadi olaraq nəzarətdə olur. İşlərin o bəyəxtəsiz çəkiliş var, gəlib tökülür bura xeyir. Yəni biləsiniz, keçən aydan o biri korpus üçün, korpusun əsas materialları gəlib bura. İndi tamamlamaq üçün olan bilirsiniz, əsas lifti, bütün işıq, qaz, su, bütün xətlər çəkilib, mühəndisi kommunikasiyaya başa çatmaq üzrədir. O icra hakimiyyəti üçün də bilavasitə icra hakimiyyətinin nəzarətindədir. Yəni biləsiniz, qısa bir vaxt ərzində, hələ bu günə qədər də danışıqlar gedir, ilin sonuna qədər, ola bilər noyabrın axırına qədər evlər təhvil veriləcək. Qaldı fərdi qaydada kimlərinsə hansı sualı var. Yəqin burada olan sakinlərimiz bilirlər ki, hər bir vaxt kimin hansı sualı olursa, mən fərdi qaydada qəbul edib o məsələni sırası həll edirəm. Yəni burada olan sakinlərimizin hər biri, olublar da mənim yanımda da kimlər o? Mən olmuşam şəhid baş. Gəliblər, bəli, gəliblər. Ruslan mənim sizi qəbul eləsin. Siz özünüz dediniz ki, prezidentin də sərəncamı var. Niyə məni qəbul eləmədi Ruslan müəllim? Xahiş edirəm. Yox, mən bayaq dedi ki, bu səbəbdən Ruslan müəllimdə səhhətində biraz problemli olub. Yəni birinci məsələ odur ki, mən sizə dedim, noyabrın axırına, dekabrın əvvəlinə bina təhvil veriləcək və bu binanın gec təhvil verilməyi sahibkara da bugün iqtisadi nöqteyi nəzərdən ziyandır ki, hər ay kirayə pul ödənilir. Mütəmadi olaraq rayon rəhbərliyinin bu nəzarətindədir. Hər bir vaxtlarda danışıqlar aparılır. Son 10 gündə daha burada işlər güclənilib və sahibkar tərəfindən bizə məlumat veriblər ki, 3 növbəli iş təşkil olunacaq. Bir dəqiqə, xahiş edirəm. Qaldı, yəni siz buradasınız. Yox, siz buradasınız. Yəni qaldı. Qaldı fərdi qaydada. Fərdi də yanındakı bina. Yox, bir yanındakı binanın da 4-cü mərtəbədə də halbuki 2 ay bundan qabaq mən orada girib yaşamışam. Yanındakı binanın da sabah orada bir dəqiqə üzr istəyirəm. 7-ci mərtəbə. Arıstan müəllim. O sabahı mən bir dəqiqə üzr istəyirəm. Mehman müəllimdən Fərid. Mən sizə bir şey mən sizə deyim davam olun. Fərid telefonda Fərid yabr hazırdır. Ki ağında mənə qayıt ki bazarmıram mən də. Məni dost tanışım alıb. Hamı yan üzü qara olmuşam. Mən də bazarmıram. Nə edim? Pul yoxdur. Gəldə görə sizdən kredit gəlir. Gəldin keçin oradan. Demək mən sizə bir şey deyim. Ay oğlan, ay oğlan, bir dəqiqə. Ay oğlan, ay yoldaş. Ay yoldaş. Ay yoldaş. Bir ay bundan öncə biz yəni bir mənalı şəkildə biləsiniz ki, gedən işlər barədə hər ay Nazirlər Kabinetinə rayon üzrə hakimiyyət tərəfindən məlumat verilib.